Şəmkirdə toydan qayıdanlar avtomobil qəzasına düşüb xəsarət alanlar var. Rayonun Sərxan kənd ərazisində Mercedes markalı avtomobil idarə etmədən çıxaraq maniyaya çırpılıb. Nəticədə 1990-cı il təvəllüdlü Qulu Tağıyev və daha bir nəfər müxtəlif bədən xəsarətləri alıb. Hər ikisi xəstəxanaya aparılıb. Tağıyevin vəziyyəti ağır olduğundan onun Gəncə şəhərində yerləşən xəstəxanaların birinə göndərilməsi planlaşdırılır. Faktla bağlı araşdırma aparılır.